أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته دير المسلمين قيامة günü Bizim hər birimizin ilk hesabat çəkiləcək əməlimiz namazdır. Bəli. Bir quldan alemlərin Rəbbi olan Allah ilk soruşacağı sual tərəziyə qoyulacaq. Əməl namazı olacaqdır. Baxın görün bu namaz ibadəti alemlərin Rəbbi Allah üçün Nə qədər əhəmiyyətlidir ki onun varı dövləti yaşadığı ömürdə etdiyi bütün işlər hamısı bir yanadır. Namaz Allah Subhanahu Taala üçün tam fərqli bir çox sevimli bir ibadət növüdür ki, elə ona görə də birinci namazı soruşacaqdır. رسول الله صلى الله عليه وسلم أبو هريرة رضي الله عنه رواية حديثة قال قال رسول الله صلى الله عليه وسلم إن أول ما يحاسب به العبد يوم القيامة من عمله صلاته فإن صلحت faqat aflaha va anjah va in fasadat faqad khaba va khasira haqiqatan da qiyamət günü ilk hesaba çəkiləcək bir qulun əməli namazı olacaqdır əgər o qulun namazı ketərli olduysa Həman qul xilas olacaq və nicat tapacaq. Allah bizə onlardan etsin. Amin. Əgər namazı zay olduysa, keçərli olmadısa o zərar çəkəcək. Xüsranda olacaq. Va sonrakı hədis davam edir. Əgər Fərz namazından ayrı əskiklik olsa, Rəbbimiz deyəcək: "Ey mələklərim, baxın, görün, qulumun nafile namazı var mı?" Özü bildiyi halda mələklərdən soruşacaq. Yəni Allah bildiyi halda mələklərdən soruşur. Ki nafile namazı var mı? Əgər onun nafilə namazı olsa, nafilə namazı gətirilib onun fərz namazının əyridə əskikliğini dolduracaqlar. Bəli, hədis burada tamamlanır. Hədisi rivayet etmişdir Abu Davud 864 saylı hədis. Tirmizidə 413 saylı hədisdir. Nesaidə 465 saylı hədisdir. Abu Hurayra radhiyallahu anhu-dan rivayet olunmuştur. Hadis sahihdir. Hadisin şerhine baxaq dəyərli müsəlmanlar. Hadisin əsasən şerhinə İbnə Rəcəbin, bir də İbnə Ərəbinin e, şerhi ilə baxacağıq ki, onlar buna necə şərh vermişdirlər. Deməli əvvəlan bu hadisdə Allahun Resulullah sallallahu alayhi və sallam bizə bildirir ki, ilk hesaba gelen namaz olacaktır. Bunun ilç hesaba gelmesi de namazın bu kadar önemli olduğunu bildirir. Hele ona göre de sahabeler, tabiyenler deyir ki, sahabeler yani Allah'ın Resulü'nün dövrünü yaşamış Müslümanlar, her, hə, bir şahsın dinini yoxlayarken, yani o şahs Müslümandır, yoxsa müsəlman deyil. Onun namazına baxırdılar. Namazı olmasaydı onun müsəlman görməzdilər. Sahabələr belə eee ictihad edərdilər. Onlar belə nəticəyə gəlirdilər. Görün bu namaz nə qədər əhəmiylidir. Hələ bunun zəkatı, həcc-i hamısı qalır bir tərəfə, birinci namaz. Çünki həcc başa düşülür ki, güc istəyir, var dövlət istəyir. Zəkat başa düşülür ki, varın dövlətin olmalıdır zəkat verməlisən. Cihad, gərək güclü olasan, müqavimətin olsun, gedib döyüşəsən. Qadın, körpə döyüşməsik. <coughs> Bax görürsünüzmü? Bəs namazda necə? Səndən var dövlət istənilirmi? Səndən güc istənilirmi? güc değildikdə nəsə bir şeyi qaldıracaqsan, hökmən bir şey etməlisən. Yox, gücün yoxdur oturan yerdə. Ona da gücün çatmur uzanan yerdə. Daha o da yoxdursa, deməli qəbirdəsən də sən nə dedin, namaz qılmadın. Ey Allahın qulu, nə bəhanə gətirirsənsən? Allah'a nə deyirsən? Cavan idim. Allah deyəcək, məgər cəvan Rəbbini tanımamalıdı? Nə deyəcəksən Rəbbinə? İşin var idi, vəzifən var idi. O vəzifən sən qəbrə girəndə sənə kömək etdi mi? Sənin çiyinindəki o rütbən var idi ya, onunla fəxr edirdin. Səni o qəbrə qoyanda, kəfənivə də o rütbəni vuracaqlar. Və ya xodda ki, sənin o idarəndəki möhürün Qəbrə gedəndə də əlində olacaq o möhürünə fəxr edirsən, mənim möhrüm olmasa iş keçməz deyirsən. Bunlar ki, sənin üçün qiyamət günü kəsərlə olmayacaq. Ey badbaxt qul, sən nə dedin, namaz qılmadın. Heç bir cavab verə bilməyəcək. Çünki namaz səndən heç nə istəmir. Allah qorusun, Allah qorusun. Hansı çapda yoxsul olursansə ol. Namaz qılmağa sənə əhəmiyyətli bahana ola bilməz. Heç bir bəhanə yoxdur. Geymim yox idi, yoxdur. Ən aşağı geymimdən namaz qıla bilərsən. Bircə məhrəm yerini öürt. Daha insanın gətirəcəyi inanın ki, heç bir bəhanə yoxdur. Ona görə də bir qul namaz qılmadısa Rəbbinə deyəcək, heç bir sözü yoxdur. Həccə getməyənlər Rəbbinə deyə bilər, ey mənim Rəbbim, mənim yoxsulluqdur. Mənim gücüm yox idi. Cihad etməyən deyə bilər. Ey Rəbbim, sən bilirsən, mən xəstə idim. Mənim ayağım yox idi, gözlərim görmürdü. Bunu deyə bilər. Həqiqətən bu problem olubsa. Zəkat verməyən deyəcək. Ey Rəbbim, mən yoxsul idim. Sən bilirsən, mən ona görə zəkat verməmişəm. Cənnətə də gedəcək. Cihad etməyəni də, çor olanı da Zəkat verməyəni də, yani üstünə gəlməyib, verməyib ha. Zəkat üstünə gəlib verməyibsə, o cəhənnəm əhlidir. Onun qazandıqları ona damqa kimi basılacaq. Söhbət gedir, olmub bir imkanı, verməyib zəkat. Həyatında zəkat verməyib. Həzrəti Ali cənnət ilə müjdələnən 10 nəfərdən bir idi. Ömrü boyu zəkat verməyib. Çünki ömür boyu yoxsul olub. Hə, baxın əhli 10 nəfərdən biridir ki, cənnətə gedəcək. Və cənnətin onun üçün darıxdığı kişilərdən biridir. 3 nəfərdən biridir. Heç vaxt zəkat verməyib. Deməli bütün ibadətlər üçün bir çıxış var. Namaz üçün çıxış yoxdur. Və sənin namazın birinci ona görə hesaba gəlir. Çünki bəhanə yoxdur buna. Və hədis davam edir. Və deyir ki, e İlk hesab etsək, namaz olacaq. Və deyir, e, əgər namazı keçərli olduysa, bəli, keçərli oldu nə deməkdir? Yəni namazı səhihdirsə. Namazın səhih olması üçün birinci düzgün dəstəmaz almaq lazımdır. Dəyərlı müsəlmanlar, Allah rızası üçün buna diqqət eləyin. Namaz qılan e, müsəlmanlar, buna diqqət eləyin. Bunu yadda saxlayın. Namazın səhih olmasını istəyirsənsə, necə gəldi qılmaqla deyil. Sənin dəstəmanız düz olmalıdır. Dəstəmanı düz al. Əlini, üzünü düz yu. Ayaqlarını yu. Ayaqlarını yumusansansa, çorab geyinmisənsə, hə, onda üstünə məscək. Çorabın üstünə məscək. Dəyərli müsəlman bacı qardaşlar, yalın ayağınıza məsc çəkməyin. Namazınız batildir. Bu söz sizin acınıza gəlməsin. Səhvi düzəldin. Allahın Resulü sallallahu alayhi və sallam həyatı boyu yalın ayağına məs çəkməyib. Yalın, yəni corabsız ayağa, çılpaq ayağa məs çəkilməz. Ayaq çılpaqdırsa yuyurlar. Çorab varsa çorabın üstünə məs çəkilər. Dəyərli müsəlmanlar. Zay etməyin namazınızı. Heç kəs də deməsin ki, Allah Kərimdir, Allah bağışlayandır. Əlbəttə ki, Allah bağışlayandır. Və Allah səni, məni, hər birimizi bağışlasın. Allah hənəyi bağışlayır? Bilmədiklərinizi. Xəbər sənə çatmayanları. Sənə xəbər çatıb Allahın Rəsulu ayağını yuyub. Allah Subhanahu taala da Qur'an-ı Kerim'de ayağınızı yuyun deyir. Ayağınızı yuyun, dəstnamazı düz alın. Namazın keçərli olması üçün dəstnamazın keçərli olması şərtdir. Bunu Allahın Resulü demişdi. Dəstnamazı olmayanın namazı yoxdur. Yəni birinin dəstnamazı batildirsə namazı da batildir. Ha, hə, indi o bilməyibmiş, dəstnamazı düz almayıb və yaxud da bilməyib bir orqanı yuyubmuyubmuş. Tutaq ki, axirətdə bildi. Bəli, ona görə o cəzalanmır. Çünki Allah Subhanahu Taala bilmədiklərimizə görə, unutduqlarımıza görə bizi bağışlayacaqdır, ona həmd olsun. Deməli, namazın səhih olması üçün dəstnamızı düzəl. Namazı qılarkən namazı düz qıl. Namaz qıl. Namazın içində insan vardır, rəqs edir. Sağa, sola hərəkət edir, əllərinə hərəkət eləyir, caq başını qaşıyır, caq cibini gəzir, caq üstünü təmizləyir. Hey, hərəkətlərdədidir. Hətta barmaqlarını şaqqılladır. Yəni nə qədər iş görürsən sən namaz üstündə. Bəlkə də kənardan baxananda heç bilmir ki, bu namaz qılır. Nə isə qalıb fikirləşir kimi bir vəziyyətdəsən. Bu nədir? Düzgün namaz kıl. Ola bilsən bir yerin qaşındı. Boşanın diqqətini yayındırırsa, bəli, hətta həmin yeri qaşıyardə bilərsən. Amma bir dəfə elə ki gördün bir yeri qaşırdın. Elə bundan əlibə ayrılmışdın ki, başqa bir yerin qaşındı. Sonra başqa bir yerin qaşındı. Hə, şeytandır səni aldadır. Etmə, keçib gedəcək. 2 saniyə döz, keçəcək, gedəcək. Şeytandır bax sənin başını qarışdırır, vəsvəsə verir üfürür, sən də elə bilirsən ki, bir şey qaşınır burada. Deməli diqqətli ol. Namazın dəstəmasına, namazın kəlmələrinə, rukuya, səcdəyə diqqət et. Namaz qılarkən namazı Allahın Rəsulu kimi qıl. Bax, beləcə namazın səhih, kəserli olacaq. Və hədisdə də deyir. Əgər namazı fa in salihat, yəni namazı islah olduysa, yəni keçlisə tərəzidən, düb və düz, faqat aflaha artıq xilas oldu. Subhanallah. Allahum, bizi də o xilas olanlardan et. Təsəvvür edirsən, sənin namazın keçlisəsan xilas oldun. Əgər namazı pozuldusa, keçmədisə Yəni Allahın meyarından keçmədisə onun namazı, namazın da keçilməməsi nədir? Dediklər bayaq dediklərimizin əksi. Yəni dəst namazı düz almayıb. Ona deyiblər bu deyil, o yenə təkcəbür göstərib, belə görmüşəm, belə edəcəyəm. Atam belə öyrətdi mənə, mən də belə edəcəyəm. Bax bu cür cahil cahil danışıb və namazını zayi edibsə və yaxud da ki namaz qılır Allahın rəsuluna uyğun olmayan bir namazı O zaman onun namazı pozulacaqdır və o zərər çəkəcəkdir. Zərər çəkənlərdən olacaqdır. Allah qorusun. Sonra hədis davam edir və deyir: "Əgər namazından əskik olsa." Namazdan əskik olması nədir? İbnül Ərəbi deyir ki, namazdan əskik olması o ola bilsin ki, o bir neçə halda mümkündür ya bir sözü düz deməyib. Ola bilər ki, bir şeyi düz etməyib. Rukununu düz etməyib səhfəndə, amma əskik var. Əskik var. Və ya hətta ki, göz qaçırdı o yan buyana. Çünki Allahın Rəsulullah sallallahu alayhi və sallam buyurur ki, namaz qılanda tülkü kimi o yan buyana baxmayan. Çünki tülkü oğurluğa girəndə heyə sağ-sol gözü gəzir ki, görsün bunu ə e, izleyen varımı ya yox. E, namaz qılanda gözünü sağa sola gəzdirməz. Rəsulullah deyir, e, hər hərəkətinizdən namazınızdan əskilir. Yəni sən namazda çox hərəkət edirsənsə yavaş-yavaş namaz əskilir. Hə, deməli qiyamət günü tərəziyə qoyulanda misal üçün, misal üçün belə anlaşılsın deyə deyirəm. Əstağfurullah, doğrusunu Allah bilir. Tutaq ki, bir namazın zöhr namazının çəkisi olmalıdır 5 kq. Namaz gəlir 3 kq. Yüngül gəlir. Namazda əyləşməlik var. Hə, belə olanda və yaxud da ki, və yaxud da ki, bir namaz keçməyib, keçərli olmayıb. Düz gəlməmisən. Belə olduqda Allah Subhanahu deyir: "Unzuru hal li abdi min tatavvu ay mələklərim" Baxın, qulumun nafile namazı var mı? Allah bilir, amma yenə də işi mələklərə tapşırır və deyir: "Baxın, görün, qulumun nafile namazı var mı?" İndi bax bu arada Allah deyəndə namazına əski gəldi. Ey mələklərim, baxın, görün, qulumun nafile namazı var mı? Sən də ey Allahın qulu, tərəzinin yanında gözləyirsən. Bu xəbər gəlir. Nafilə namazı varmı? Bu sözü deyəndən sonra ey nafilə namazı qılmayanlar. Nafilə namazı nədir? Fərzdən başqa bütün namazlar nafilə adlanır. Yəni 5 dənə namaz ki var: Zöhr, Əsər, Mağrib, İşa, Səhər. Bir də Cümə namazı. Bir də bayramların namazı. Bu namazlardan başqa bütün namazlar nafilə namaz adlanır. Zöhr namazına birləşən, əsr namazına birləşən, süb namazına birləşən nafilələr, dəst namazının namazı, azandan sonrakı namaz, gecə namazları hamısı nafilə adlanır. Ey nafilə qılmayan müsəlman bacı qardaşlarımız. İndi bax sən tərəzinin yanındasan. Allah dedi ki: "Baxın görün qulum nafilə namazı qılıb." Subhanallah. Mələklər yox deyəndə sən nə edəcəksən? Sən nəze peşman olacaqsan? Allah səni peşman etməsin. Amma hökmən peşman olacaqsan. Əgər sən fərz namazınla cənnətə getsən də, aləmlərin Rəbbi Allah şahiddir ki, yenə də peşman olacaqsan. Çünki fərz namazını qılıb da nafilə qılanların yüksək dərəcəsini görəndə deyəcəksən: "Allahum, o nafilə namazı üçün Mənə 5 dəqiqə vaxt lazım idi. 5 dəqiqəyə o nafiləni qıla bilərdim, amma mən qılmadım. Mənim böyrümdə o nafiləni qılanlar gör hara getdi? Mən isə aşağıya düşdüm onlardan. Peşiman olacaq hər qılmayan, nafilə qılmayanlar. Nafilə namazlarını çox aldın. Allahın Resulü sallallahu alayhi və sallam bir məzarın yanında qalıb deyir. Subhanallah. Bu məzarın sahibinin 2 rükat namaza necə ehtiyacı var? 2 rükat namaza. Subhanallah. Görün, sənin 2 rükat dediyin namaz bəzən sənə nə qədər fayda verə bilər. Nafilə namazı qılın, dəyərli müsəlmanlar. O bizə lazım olacaq. Baxın, namazda ayrışgik 100%dir, -100 bizdə doğruludur. Nə qədər səkiyimiz var. Çünki çox gedir xəyallarımız o yana, bu yana, səhv eliyirik. 4 qılmalıq idi, 3 qılmışıq, xəbərimiz yoxdur. Yəni ə, əyləs ki, çox çıxacaq ortaya. Nafilələr onu doldurur. Birdən bir insanın nafilə namazı var, amma fərz namazı da keçdi. Fərz namazı keçdi. Nafilələr qaldı artıq. Nə olacaq? Atılacaq? Yox. Fərzlər keçəndən sonra Nafilelər fərzlərə qoşulacaq. Nafilelərin nə keçərlilikləri fərzlərə qoşulacaq və beləliklə də o qulun dərəcəsi yüksələcək. Yəni o fərz namazı ilə düşürdü misal üçün 55-ci cənnətə ki, cənnət yüksəldikcə yüksəlir. Hər təbəqədə 100 dərəcə, hər cənnətdə 100 təbəqə var. Beləliklə Cənnətin 8 qapısı var. Hərəsi 100 təbəqə olanda 800 dərəcə cənnət var. Təsəvvür et indi, sən düşmüsən hər hansı birinə. Nafilə namazların qoşulur və sənin dərəcən yüksəlir. Qalxırsan ən yüksəyə doğru qalxırsan. Nafilən nə qədərdir, o qədər qalxırsan. Düzdür, digər aməllər də vardır, qaldırır insan Qurani Azbar bilmək kimi və digər aməllər. Deməli, bunların hamısı səni yüksəldən aməldir. Yəni kimsə düşünməsin ki, onda mənim fərzim kətərli olsa, nafilələr hədərə qalır. Xeyr. Hamının hər bir hərfinin xeyri var. Hətta nafilə qılanların içində kim nafiləni biraz uzun qılıb, onun fəziləti daha çoxdur. Yəni bunların hamısı tərəziyə qoyulacaq. Və Allah subhanalə quluma nafilə namazını gətirin. Nafilə namazını gətirir elə ki onun yeri tamamlandı. Allahın Resulü sallallahu alayhi ve sallam deyir ki, o xilas oldu. Və beləliklə də hədis davam edir. Allahın Resulu deyir. Summa yakunu sa'iru amalihi ala zalika. V bundan sonra bütün əməlləri də bu şəkildə tərəziyə qoyulacaq. Ha, hə, deməli birinci namaz qoyuldu. Sonra hər hansı bir əməli gəldi. Götürək ki, gəldi onun zəkatı. Zəkat da tərəziyə qoyulanda biz bilirik ki, zəkat fərzdir. Yəni mal dövləti mülkü 85 qram qızılın həddinə çatan adam hökmən zəkat verməlidir. Verməsə yığdıqları odda yandırılıb onun bədəninə damğa kimi basılacaq. Bunu vermədin, indi sənə basılır bədəninə damğa kimi. 85 qram qızılın həddi indi ortalama 6000-7000 manat civarıdır. Yəni bir insanın pulu 7000, 6000, 7000 manata çatdısa o zaman həmin şəxs hər 1000 manatına 25 manat zəkat verir çıxardır, yoxsula verir. Hər 1000 manata 10000 manatı var idi. Allah Subhanahu taala bərəkətli eləsin. 250 manat. Çıxardır zəkat verir. Görün, o məbləğə görə nə qədə azdır. 250 dil ilə deyilir də. 250 10000 manatın yanında nədir ki? Hə, deməli verməlisən. Zəkatı vermisənsə, əgər zəkatında əyləzkiyin olsa, zəkatın nafiləsi nədir? sadaqa nafaqa yetim yedizdirmisən sadaqa vermisən geyim vermisən birinə biri ev tikirdi ona maddi yardım eləmisən biri səndən borc istədi verdin toy eliyirdi ona yardım etdin sonra dedin ki Allah toyunu mübarək eləsin bu qardaşından sənə sadaqoldu qaytarmayasan və yaxud da ki biri sənə borclu idi və sən də görürsən ki o Allahım nə əzab çəkir borcunu qaytara bilmir borcunu qaytara bilmir. Sən də ona dedin ki, narahat olma. Verərsən, tələsmə. Zamanında verərsən. Haçan əlövə keçər verərsən. O bircür bir, bir təhər aylar sonra gətirdi sənin borcunu qaytaranda, gördün ki, bu borcu qaytarmaq üçün o özü nə qədər sıxıntıya düşüb. Sən dedin ki, onun bir hissəsini qaytarın, dedim bu sənin olsun, halalın olsun. Bu hissəsini də ver mənə, mənim də ehtiyacım var. Bax, bütün bular qiyamət günü Sənin zəkatının tamamlanmasına səbəb olacaq. Əgər zəkatın tamam idisə, səndə bunlar sənin cənnətdəki zəkat verənlərin girəcəyi cənnət var ha. Çünki cənnətin də təbəqələrində zəkat verənlərin cənnəti, oruç tutanların cənnəti, bax cihad edənlərin cənnəti vardır. İndi bir bir insan Namaz da qılıb, zəkat da verib, cihad da edib, bütün qapılardan keçən xoş vaxtlardandır. Deməli, bu əməl də göstərir zəkatı da tamamlayır sadaqəsi. Həccində ayrı əskiklik olubsa, onu tamamlayır Umra ziyarətləri. Deməli, bax bucur fərz əməlləri nafilə əməllər beləcə tamamlayacaqdır. Bəli dəyərli müsəlmanlar. Deməli namaz birinci hesaba gələn əməldir. Allah rızası üçün namazlarımızda diqqətli olaq və unutma ki, sənin birinci əməlin yaxşı olduysa ondan sonrakı bütün əməllərin sürətlənəcək, rahatlanacaq. Yəni namaz əməlin keçdisə tələsidən sənin zəkatında, orucunda həzində sürətlənmə olacaq. Yəni onlar ona nisbətən rahat gedəcək. məhkəməsi. Allah Subhanahu taala bizi islah etsin və namazlarımızda diqqətli olmaqda bizə yardım etsin və digər bütün işlərimizi də tam, kamil şəkildə etməyə bizi muvaffaq etsin. Vəsalamun aleykum və rahmetullah və bərəkatu.